Salam, hoş geldik. Nazlı izleyicilerimiz 36 kvadrat bir otağın iki otağa yığılma belə bir manzil seçib təqdim eləmək istəyirik. Bu giriş hissədən girəndə koridor isə sağ tərəfdə sanuzel yerləşir. Gördüyünüz bu sanuzeldir. Mənzil Abşeron Gənclər Şəhərciyi Bakı Sumqayıt Yol Massiveriyyat Ticaret Mərkəzi ilə üzbüz 11 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Bu gördüyünüz mənzilin mətbəx hissəsidir. Mətbəx hissədir. Mənzilin mətbəx hissəsi. Bir otağın iki otağa yığılma bir mənzildir. Mənzil bütün əşyaları ilə bərabər satılır. Gördüyünüz mənzilin qonaq otağıdır. 36 kvadrat bir otağın iki otağa yığılma xidmanı bir mənzildir. Binanın yaxınlığında Abşeron Dost Xidməti, Abşeron Mərkəzi Rayon Xəstəxanası, 10 nömrəli orta məktəb, 25 sağlı uşaq bağçasıdır. Bu da mənzilin yataq otağıdır. Gördüyünüz mənzilin yataq otağı. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər. Əlavə məlumatlar aşağıda hamısı qeyd olunacaq. 11 mərtəbəli binanın 9-cu mərtəbəsində hazır kupçalı bir mənzildir.